Bayaqki şeylə əlaqəli bir sadəcə xatırlatma etmək istəyirəm. Yəni, mən düşünürsəm, belə zənn edirdim ki, indi bir həftə təxmin olar, mən vətənə gəlmişəm, rayonlarda oldu, belə yerlərdə oldu. Mən məsələn, elə zənn edirdim ki, bu təkfirlə əlaqəli, yəni qardaşlarda suallar, yəni hər halda qalmazlar, yəni illərlə bu barədə danışılır. Amma görürəm ki, çox təəssüflər olsun ki, yenə də eyni suallar verilir, eyni suallar. Həm də o bir şey var, inkişaf olsa dərd yarar. Yəni, yenilik yoxdur, eyni suallardır, eyni mövzulardır. Hansı ki, bu barədə dəfələrlə deyilib, cavablar verilib. Sadəcə olaraq, bilirsiniz, hədi, ümumiyyətlə, müsəlman bu həm də şəriyyətin tələbidir. Müsəlman gərək müdrik olan, uzaq görən olan, ağıllı olan. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, müsəlman mömin bir deşikdən iki dəfə sağ çıxmaz. Yəni, bu hədis həm də bizə göstərir ki, yəni, müsəlman ağıllı olmalıdır. O cəhətdə müsəlman özünə fayda verən şeylərlə gərək məşğul olsun. O şey ki, bizim qardaşlar dinimizə, yəni, bu o demək deyil ki, təkfir, iman, küfür məsələləri olması, bu dinin əhkamlarıdır. Və lakin, məsələ bundadır ki, baxın, mən bir şey deyim, bəzi məsələlər var, təkfir babında, iman küfür məsələlərində, cahilliyin üzvü olub-olmaması məsələlərində. Burada bir neçə məsələ var. Birinci odur ki, sən yəni, sıravi bir qardaş hansı ki, ərəb dilini bilmir. Və ərəb dilini bilmək kifayət deyil, yox, ərəb dilini bilmək heç nədir. Şəri dəlilləri, şəri qaydaları, şəri əhkamları bilmir və girib belə məsələlər. Və inanın ki, qardaşlar, böyük alimlər hal-hazırda istər sağ olan və ya vəfat etmiş, gəlib keçmiş. Dağ boyda alimlər olub. Hansı ki, elində, yəni öz zamanlarında misli bərabəri olmayan alimlər olub. Bu mövzularda qardaşlar ehtiyat ediblər. Məsələn, bax İbn Teymiyyə rəhməhullah. Şeyxülislam İbn Teymiyyə rəhməhullah məşhur bir söz var. Deyir ki, mən müəyyən bir insanı təyinlə təkfir etmədə ən ehtiyatlı və bundan ən uzaq olan insanlar içərsində. Gör, özün necə tanıdır, rəsmidir. Hansı ki, o alim idi, səndən də, məndən də küfrü, imanın, əhkamlarını, dəlilləri ilə necə lazımdır bilir. Elə bildiyinə görə bu sözü deyir. Şeyx Abbad Hafizahullahdan bu gün yer üzərində yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətini ən gözəl verən, ən böyük mühəndislərdən, sünnə sahibi olanlardan birisidir. Deyir ki, bir neçə məsələ var ki, bu məsələlər barəsində danışmaq, bu mövzularla əlaqəli suallara cavab verməkdə daima ehtiyat etmişəm. Onları qeyd edəndə birinci qeyd edir, məsələn bu talaq mövzusu, çünki məsuliyyətli mövzudur. Bir də ki, orada qeyd edir təkfir mövzusu. Ümumiyyətlə, əsma və əhkəm, vaid, təhdid babı olan məsələlər ki, var təfsir, təkfir, təbdib. Sadəcə olaraq problem odur ki, bəzən görsən, məsələn, sıravi qardaşlardan kimsə ona elə gəlir ki, bu mövzunu araşdırır. Dünən bir qardaşla bu əməl iman məsələsində söhbət edirik. Görürəm ki, elə zənn edir ki, yəni bu məsələləri araşdırır. Və biraz dərinə gedirsən, bəzi suallar verirsən, özü görür ki, öz dediyi söz, məsələn, bayaq 5 dəqiqə bundan qabaq dediyi sözlə, indi dediyi söz bir-birinə uyğun gəlmir. Çünki sabit əsaslar üzərində qurulmuyor. İndi belə deyir, məsələn, vəziyyətə görə sən danışırsan, sənə cavab versin deyə, 5 dəqiqədən sonra başqa şey deyir. Çünki vəziyyət ondan onu tələb edir. Və 5 dəqiqə bundan qabaq dediyi sözü unudub ki, artıq özünə zidd danışdı. Çünki nəfsindən danışır, artıq qaydalar yox, aydındır. Bu məsələlər problemdir. Bu məsələnin birinci tərəfi. Yəni, insan belə məsələlərdə ehtiyatlı olur. İkincisi də ki, bu da önəmli bir məsələdir, qardaşlar. Bəzən bu mövzuları cəmaat içərisində təbliğ edənlər var ki, var. Bu mövzuları cəmaat içərisində təbliğ edənlər
Məsələn, biz baxsaq, bu vaxta can belələri çox gəlib gedib. Baxsan, indi onların çoxsu yoxdur. Heç elələr ümumiyyət heç vətəndə yoxdur. Yəni, elə bil ki, bir virus kimi gəlib salıb getdilər və bu peyğəmbərlərin dəvətlərinin dəsfi olmuyor. Yəni, peyğəmbər gəlib bir kənddən keçib, onların bütlərinə söz atıb, nəsə bir şübhə salıb və keçib gedib belə olmuyor. Allah subhanahu və ta'ala izin vermədiyicə, onların üzərinə əzab buludlar gəlmədiyicə dövrünü tərk etməyiblər, son anacaq. Dəvət üzərində sabit qalıblar. Yunus peyğəmbər idi, Allahın izni olmadan tərk etdi və Allah subhanahu və cəzalı. Və Allahın rəhməti ilə dövmü əzab buludlarını görəndə tövbə etdilər. Yəni, belə şeylər var. Əgər doğrudan da bir insan, yəni, həqiqətən də Allah öz nurundan, elmdən ona azacıq pay veribsə, gələk bunu insanların xeyrinə yönətsin, insanlara fayda verəcək şeylərlə onları məşğul edəsin. Məsələn, biz özümüz, siz özünüzlə bəlkə görmüşsünüz. Belə qardaşlar olub ki, subhanallah, hətta bir deyəsən, bunlarda oturanda bir yerdə, tanımadığım bir qardaşı gətirmişdiniz. Cavan oğlan idi, başladı mövzularının əlaqəli suallar verməyə. Görürəm, məsələn, 20 nəfər oturmuşuq, belə çox olub belə hadisələr. Sadəcə həmin məclisə qardaş göstərəm. Hamı doğrudan da, yəni özlərinə fayda verəcək şeylər barəsində soruşurlar. Görürəm, hər iki sualdan bir bu mövzularla əlaqəli suallar verir. Ankara məcbur oldum ki, soruşum. Həm də suallarından, danışığından bilirəm ki, təzədir. Dedim, neçə ildir namaz qılırsan? Dedi, 7-8 aydır. Yəni, bu 7-8 aydır namaz qılır. Bu, hələm gör, nələr öyrənməlidir dəstəmazla, təyəmmüdlə. Elə əqidə deyirsən, elə əqidən özü ilə imanın ruhunları, Allaha, mələklərə, kitablara iman, qədərə iman. Təmiz boşluqdur və bu boşluğu gör, nələrlə doldurur. Və sonra üstündən bir müddət keçdi, eşitdim ki, elə həmin qardaşlardan gedib. Çünki gedəcək. Axı, gedirlər deyə məcbur. Və həm də, qardaşlar, həm də başqa bir... Buna deyək ki, külək dəyib. Həm də başqa bir məsələ də var. Yəni, bu şeylər təbliğ edənlər, məsələn, gəlib nə deyir? Deyir ki, məsələn, bu hədis nə əlaqəli? Bu məsələ nə əlaqəli, məsələn, filan şeyx belədir, məsələn, və ya şeyx Muhammed ibn Abdullahabın nəslindən, nəvələrindən filan alim belədir. Qardaşlar, baxın, elə məsələlər var ki, misal üçün deyirəm, bayaq ki, qeyd elədiyimiz hədislər və onların mislində olan hədislər. O hədislər ki, o dəlillər ki, məsələn, cahilliyin üzr olmasına dəlalətdir. Məsələn, gəlib cəmaat içərisində belə bir təbliğat aparır ki, filan alim, heç inansan, heç kəs tanımır. Yəni, ola bilsin, bəlkə də adını eşidiblər. Laf hətta tanıyan da belə, soruşsan ki, bax, o alimi bu məsələdən başqa nəyinə tanıyırsan? Deyəcək, heç neylə. Heç neylə tanımır bu məsələdən başqa. Deyib ki, bu hədis bu məsələdə dəlil ola bilməz. Deyirəm, qardaş, ondan qabaq alimlər bu hədisi bu məsələdə dəlil gətiriblər. Deyir, kim? Deyirəm, İbn-i Teymiyyə, İbn-i Qeyyim, Şəvkani, İbn Həcər, Nəvəvi. Yəni, ondan qabaq onlarla alim, bu hədisi şərh edən alimlər, gedirsən o hədisin şərhinə baxırsan, ümmətin dağ boyda alimləri, hansısa bir məsələ ilə tanınmayıblar, ha? Doğrudan da ümmət tərəfindən imam olaraq qəbul olunmuş alimlər, ümmət tərəfindən qəbul olunur. Bu hədisi bu məsələlərdə dəlil gətiriblər. Və sən deyirsən ki, filan kəs belə deyib. Hələ mən demirəm, dediyinin dəlli nədir, hələm dərinə gedmirik. Sadəcə zahirən, yəni bu görüntü özü heç başa gəlməz halda. Və sual versən ki, həmin o dediyin alim ki, var, deyirsən, bu hədisin şərhində belə deyib və bu hədisi bu məsələdə dəlil görmüyor. O alimi bu məsələdən başqa nə ilə tanıyırsan, deyəcək heç nədə. Bilmir kimdir. Yəni, bu, əgər doğrudan da sənin üçün alimdirsə, yəni sən dinivi ona əmanət eləmirsənsə, de görüm, yaxşı, bundan başqa hansı bir məsələdə ondan faydalanırsan ki, bu sənin dində imamın olur. Yəni, baxırsan ki, fikhi və əqidəvi bütün məsələləri digər alimlərdən götürür, yəni bütün dinini onlara əmanət edir. Amma hansısa məsələyə gələndə
o məsələdə onlardan yarı keçir. Niyə nəfsinə tutaq ki, xoş gəlmədiyini bilər. Bu görüntü, yəni yaxşı görüntü deyil və çox vaxtda yaxşı nəticələndir. Bu həm də elmi üslub deyil axı. Bu elmi üslub deyil. Yəni, məsələn, demək ki, filan kəs belə deyir, bir dəfə bir şeyxə belə bir dərsində, video dərsində tələbələrindən biri sual verir, dinləyirəm. Deməli, şeyx bir məsələni şərh edir, bir məsələni şərh edir və dəlilləri ilə şərh edir. Bir əqidəvi məsələdir, onu dəlilləri ilə, Quran, sünnədən dəlilləri ilə şərh edir. Bəli, sual çıxa bilər. Ortaya sualın çıxması normaldır. Sual belə çıxa bilər ki, şeyx, məsələn, orada siz filan ayəni dediniz, bu məsələdə dəlil gətirdiniz. Hə? Bu mövzu da elə cahilliyin üzr olması məsələsi idi. Bu ayədə, məsələn, mən bunu belə başa düşünürəm. Bu ayədə, məsələn, hansı yer buna dəlalət edir ki, tutaq ki, cahilliyin üzrdür, məsələn. Və filan hədisi dediniz. Bu hədis səhihdirmi? Səhihliyini məsələn isbat edir. Yəni və ya məsələn deyə bilər ki, bax bu ayəni gətirdiniz, amma bu ayənin məsələn təfsiri ilə əlaqəli filan sahabələr belə deyir. Yəni dəlil üzərində ona danışa bilər, münaqişə də edə bilər. Və lakin tələbə ona nə deyir? Deyir ki, şeyx, deyir, siz məsələni belə izah etdiniz. Bu da dəlilləri ilə. Deyir, amma filan şeyx deyir ki, bu məsələ belədir. Yəni, deməli, bu neynədir? Allah və Rasulunun sözünün önünə məsum olmayan filan kəsin sözünü gətirdi. Sən deyə bilərsən ki, filan şeyxi dinlədim, o dərsində bu məsələni belə izah elədi və buna filan dəlil gətirdi. Dəlil qabağına dəlil qoya bilərsən. Bu başqa. Amma bir də var ki, həmin şeyx məsələni Quran və sünnə ilə sələfdən nəql olan əsərlərlə izah edir və sən şəri dəlillərin önünə şəri dəlillə çıxa bilmirsən, deyirsən ki, filan şeyx belə dedi. Şeyx ona bilirsiniz nə cavab verdi? Dedi ki, sənin filan şeyx belə dedi sözünün önünə, mən də mənim şeyxim Albani belə dedi desəm nə olacaq? Birə-bir, hansı ki, o ondan da ələmdir, üstündür. Yəni, şəriyyətdə şəri məsələlər belə götürülmür. Aha, bizim, sadəcə yəni, gündəli bizim həyat tərzimizdir, həyatımızda yəni, ictimai içində izləyiriz. Biz daha çox belə şeylərdir, istəyir sosial şəbəkələrdə olsun, sərfiliklərdə olsun, istəyir ya görüşdür, uşaqları, yəni, ən çox bu məsələlər də təsirikdir, bir də bu şey. Hər dəfə şey elə bilirdim, təkfir məsələləri, yəni səngi bizdə. Necə, təkfir məsələləri? Təcrühə qarışdı, oradan qalxdılar, başladılar. Suallar oradan yaranır ki, axı, göz görə gedirlər. Məsələn, mən özdə onlarla yəmkən, göz görə gedirlər. Yəni, o sual verdiyim məsələləri onlardan eşitdiyimə görə, mənə ümumiyyətlə maraqlandırmıyor, mən əlbəttə qəbul edirəm. Hətta belə olsa da, o sən, məsələ, burada çox məsələlər var. Sən gəlib, ümumiyyətlə mən bunun tərəfdarıyam ki, hər hansı bir məsələ, o şübhələr ki var, bayaqlar qardaş dedi, Quran ilə. Ümumiyyətlə, məsələni həll etmək istəyirsə, o ağacın budaqları ilə oynamalı deyil, ağacı budamalı deyil. Kök, o bizə zahirdə görünür ki, bax, filan problem, filan, hamısının səbəbi kökdədir. Kökü həlləmək lazımdır. Məsələn, Quranları dediyim. Quranı gəlir, gündə sənə bir hədislə gələcək. Deyəcək, məsələn, Səhih Buxarıda hədis var, meymunlar ziynə elədilər, iki meymun ziynə elədi, meymunlar toplaşıb onu daşqalaq elədi. Nəsə də sənə şübhə salacaq, hə, qardaş düşdü şübhəyə, getdi, bir həftə qardaş yoxdur. Qardaş nə axtarır? Meymunlar hədisinin şərhini. Qayıtdı, gəldi, buna dedi və susturdu. Məsələ bitdi, yox. Üçüncü hədis. Qardaş getdi bir həftə. Sən heç 20 ildə çatmayırsan. Amma Quranilərin şah damarını kəsəcək dəlillər var, məsələlər var. Kök. Onu bilsən, onunla məsələni həll edirsən, budaqla oynamağa ehtiyac yox. Onu həll eləsən, məsələ həll olur. Ehtiyac yoxdur.
bir-bir hədislərə cavab verməyə, həmçinin də bu məsələlər. Bir gün gələcək namazı tərk edəndir. Bir gün gələcək cahilliyin üzrə olmaması, bir gün gələcək əməl iman məsələsi, bir gün gələcək hakimiyyə məsələsi, bir gün gələcək darul İslam, darul küfr, bir gün gələcək cihad, bir gün gələcək işit, bir gün gələcək belə, bir gün gələcək belə. Və fikir versən, ayrı-ayrı mövzulardır. Bəziləri fikri mövzulardır, bəziləri əqidə mövzulardır. Aydındır. Xata bizdədir. Ona görə məsələni üzrəsən kökdən həll eləmək lazım. Hətta ateistdən belə. Kökdən. Bütün firqələr belə. Bütün problemlər belə. Və bizim ailədə, məsələn, indi də qılmadan sonra namaz qılmır, amma ki, axşam yatanda şəhadət getirir yatırlar. Ola bilə bu da neyin məhsulüdür, mən belə fikirləşirəm. Qardaşımdır, mən də hərdən bir nəsə deyirik də, yəni elimiz olmasa da nəsə çatırlar, namazı görür, nəsə soruşanda soruqa sallamış. Nəsə deyirik bir şey, Quran nəsə deyirik də. Mənim yadıma gəlir bir təxmini, bir 10 ilimdən qabaq. Deməli, qonaqlar gəlmişdir, bizim də ana tərəfin Bakılıdırlar, özümüz də bizdə Bakılılar. Məsələn, yarışmışdılar, biz şöhbət çağırıyorum, benim qadınlar danışırlar. Mən də sənətin evdə olduğuna görə, mən də eşidirəm də, baxmayaram. Məsələn, şöhbət üçlü pirlərdən, bu təzə qovumlar, biz başladılar danışmağa ki, bir müsmalan, İndi anam bizi görmüşdü, yəni ki, namaz qılanda, biz nəsə söhbət eləmişdik, nəsə bunun məhsuluna görə, istərsin, mən özüm çoxa düşdüm. Biz o durdu, dedi ki, o deyir, xeyir eləyirsə, şükəsliklər özünə xeyir eləyirsə, o boyda cəmatın içində. Bu, məsəl üçün, xırda bir şeydir. Amma məsəl üçün, biz onunla sərt davransaydı, vaxtı ilə da, məsəl üçün, bəzi qardaş tanıyıram mən ki, məsəl sərt davranırdı valideyni ilə, hələ boşda, zorluq edilmək olar, xabar. Mən belə fikirləşirəm ki, yəni ki, ümumiyyətlə, loyalni apor, insanla mülayim rəftar etmək, yəqin ki, məhsul müsbət olar. Çünki hədisdə gəlib ki, həlimliliklə edilən hər bir iş düzəlir, onsuz xarab edir. Ona görə hətta Allah Subhanahu Musa Aleyhisselamı Fironun yanına göndərəndə deyir ki, get Fironun yanına və onunla yumşaq şəkildə danış. Ki, bəlkə qəbul edər.